Yox, bura hansısa xarici ölkə deyil, nə də tsunami baş verməyib. Bura öz doğma Bakımızdır və yəqin ki, bu mənzərə çoxlarınıza tanışdır. Çünki yağışlar başlayan kimi Bakının bəzi qəsəbə və küçələri bax belə sellər suları altında qalır. Göydən yerə iki damcı düşən kimi şəhərin kanalizasiya turbaları sıradan çıxır və nəticədə evlər suların altında qalır. Elə kanalımıza müraciət edən bu şəxsin də evini su basıb. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənir və artıq bu işlərə bir əncam çəkilməsini tələb edir. Daha ətraflı video süjetdə. Gördüyünüz kimi bura Bakı şəhəri Binəqədi rayonu Biləcər şosesində yerləşən Sevgi Plaza restoranının arxasındakı məhəllədədir. Obşu kanalizasiyanın nasosunu işlətmədiyi halda habeləsinə fəsadlar yaranır. Bax, gördüyünüz kimi yol bütün suyun altında qalıb və buradakı məhlələr, evlər suyun altında qalıb. Hər dəfə cənab prezidentə gərək müraciət eləmək lazımdır. Bu cənab prezidentin vəzifəyə qoyduğu bu işlərə baxan müəyyən insanlar var ki, onlar öz vəzifələrini düzgün icra eləmədiyi üçün bax beləncinə gördüyünüz kimi fəsadlar yaranır. Bura xarici ölkədə öylə, yəni bura nə bilim, Səhara nəzərdə tutum, yəni tsunami olan ölkələrdən biri deyil. Görürsünüz, bax, bu da mənim həyətimdir. Həyətimə gör nə dərəcədə o kanalizasiyanın yaratdığı fəsad nəticəsində bax mənim həyətim. Bax. Bax beləncinə suyun altında qalıb. Bax. Evdəkilər nə ayaq yoluna gedə bilir, nə hamama gedə bilir, nə də ki kuxuniya gedə bilirlər. Bax qalmışıq bax beləncinə pis vəziyyətdə. Buradan da su poqulduyub həyətə dolduğu üçün gördüyünüz bu daşın altına yekə əski parçasını doldurub bükmüşəm və üstünə daş qoymuşam ki, su məhliyə həyətə dolmasın. Bax, görürsünüz, baba buna fikir verin, fikir verin. Bax, bu işlərə nəzarət eləyən adamı, o kanalizasiya işlərinə baxan, su idarəsində işləyən adamı gətirib qoyasan, çox yox. Bir ikicə gün bu şəraitdə qala. Əgər ikicə gün bu şəraitdə qalsa, mən 2 il bu şəraitdə qalmağa razıyam. Bax, kimə müraciət eləyim? Bax, bax, bax. Bir kəlmə səsvi çıxardıb, kiməsə müraciət eləyəndə deyirlər, sakit dur, səni tutarıq. Bax, kimə deyək də? Bax, bu ölkədə cənab prezidentimiz gözəl qayda qanunlar qoyub. Yəni, bu qayda qanunları danışıb, dərdini kiməsə deyəndə onu tutacaqlarsa, gəlsinlər, tutsunlar məni. Cənab prezident, sizdən çox razıyıq. Artıq dərzdə xahiş eləyirik. Bu işlərə nəzarət eləyən qurumları tapşırıq verin ki, gəlsin bax bizim həyətimizdən. Bax, beləncə bu suyu təmizləsinlər. Bax, bura Binəqədi rayonu, Bakı şəhəri Binəqədi rayonu Biləcər şosesində yerləşən Sevgi Plaza restoranının arxasıdır. Gördüyünüz kimi bax, birdən elə bilərsiniz bu kadrlar köhnə kadrlardır. Yox, köhnə kadrlar deyil. Bu 2020-ci il dekabrın ayının 23-üdür. Dekabr ayının 23-üdür. Bax, gördüyünüz kimi bu köhnə kadr deyil. Yəni fikirləşərsiniz, nə bilim, indi cənab prezidentə məruz eləyəcəklər ki, yox, bu köhnə kadrlardır, çəkilib qoyulur və yaxud da necə? Yox, bu köhnə kadrlar deyil. Bu 2020-ci ilin dekabrın 23-ü. Bax, səhər vaxtı yağan yağışın yaratdığı fəsadlardır. Saat da 2-dir, 3-dür. Gördüyünüz kimi, maşına baxın, maşına baxın, maşına baxın.